Neft ölkəsi milyardlar hardadı? Eldanamazov. Sənə bu məqaləni yazdırmağa kim belə təhrik elədi bunu yazmağa? Nə demək istəyirsən bu xalqa? Və mən yemin Dəvid, ora da mən səifəm. Eldanamazov özü burada yoxdur, amma dəvət eləyirəm. Çıxsın efirə, istədiyin istiya bizim efirdə, başqa istənilən efirdə. Bu məsələləri müzakirə etmək lazımdır. Xalqa kələk gəlməyən qoymayacağam. Və əslində mətləb niyə mən Bu yazının üstündə belə israrla durdum. İndi onu mən sizə icazə verin, izah edeyim. Getdik. Deməli, məsələ nədir? Bu yazıdan sonra Ramiz Mehdiyev, hə, mən də dedim axı ah, ki, söz verdim, dedim ki, mən Ramiz Mehdiyevdən görüşməsə danışacağam. Ramiz Mehdiyev yaxşı olandı, o biləsiniz. Ramiz Mehdiyev çox yaxşı olandı. Bu millətim Bağışına gətirilən bütün xəcilərin səbəbçilərindən biri odur. Mütləq odur. Deyə bilmərəm birincisidir çünki o birinci olmuyor. Birinci olbəy İdareli, birinci olbəy Əliyev. Amma biri də odur. Onu bağışlama olmaz. Əslə vətənlər. 1995-ci il idi. Bir də xatırladıram, mən Naxtəvanlıyam. Mən Naxtəvanlıyam, atam Təbriz vilayətinin şəhərindədir. Anam İravan turşlarındandı. Böyük bir şeyd Mir Alaqoğlu bunun əslindənəm. Bunu niyə xüsurğu deyəm deyəcəyəm indi sizə. Diqqətin ora qalsın. Və bütün Naxçıvanlıları, bütün İravan mənşəli seçiciləri də diqqət olmağa çağırıram. 95-ci idi ya 90 95 idi səhv edəmirəmsə. Mən Naxçıvanda iş aparırdım bir cinayət şüvari idi. Və kim orada işləyirdi? Əli Həsənov İndi sağdır. Əgər ləqətisi qalıbsa, çıxıb eyflə nə baxsa mən dediyimi ya tərtib yayınkar edir. Mənə ə, Culfah deyəsən məhkəməsinisədir, ya Culfurun partiya namizədinə o vaxt İzraq namizədsən. Zəng gələndilər məni təzili Bakıya çağırdılar ki, Ramiz Mehtiyev səndən görüşmək istəyir. 95-ci ildə. Əslində vətənlər ona dedim ki, mən Ramiz Mehtiyevlə ömrü boyu cəmi bir dəfə görüşmüşəm. Onu yəni yaxından bir dəfə görmüşəm. Bu da həmin o görüşdə. İşim orada təxirə saldım, gəldim Bakıya, getdim Ramiz Mehtevin qəbuluna. Ramiz Mehtev yatmışdı Pəna Hüseynin köynə otağında. O otağı mənə yaxşı tanışdı. Bizim yanımızda axırəyə qədər iştirak elədi Əli Həsənov. Həmin həmin o görüşdə, sağ olsun, Ramiz Mehtevin hesabına Heydər Əliyevdən 100.000 dollar pul aldım. Bu başqa bir məsələdir. Vaqıd qara onunla da danışar sizə. O, partiyaların qeydiyyatı ilə bağlı mənə dəvət eləmişdilər. Mən də Ramiz Mehdiyevə dedim ki, o mənlik deyil, Sədər Zəraloğlu partiyanın sədridir. Buyurun, onun danışın. Mən bu işlərə səlahiyyətim yoxdur, söz deyəm, danışam. Təbii ki, yəqin siz də boşa düşərsiz ki, Ramiz Mehdiyev bu mən dediyimi əlində yaxşı bilirdi. Ramiz Bey də bilirdi ki, Sərdar Cəlal oğlu Azərbaycan Demokrat Partiyasının sədridir. Sədrin özün razılığı olmadan, partiyanın razılığı olmadan Qurban Məmmədov heç bir qarançö deyə bilməz. Qətiyyən. Bəs onda niyə mən çağırmışdı? Niyə mən dəvət olunmuşduru görüşə? Sədr Cəlal oğlunun yox. O sura o səb əsnasında aydınlaşdı dostlar. Deməli Çox uzaqdan danışdı, ordan, burdan, hər kəsdən danışdılar. Ə Əli Həsanov da bütün görüş bu ayaq üstə dayanmışdı. Əli belə qarında çox ədəbərkənlə, o məmur etikasıyla yaxşı əməl edən uşaqdı. Qulağı sidriz müsbətimizə, o dedi, mən dedim, axı dedim ki, yox, ey, bu, bu şeydə mənnilik deyil. Danışım Sədər bəylə partdan rəhbərliyi ilə. Yəni mənim Heydər Əliyevin qızı Seyvil Əliyevanın evi ilə bağlı bir problem var. Nəzər o problemi danışdıq elədik. Çıxanda əslən vətənlər, bunu xüsusi vurğulayıram, buğarda salıram. Yəni Əli Əliyevana xahiş eləyirəm, Əli Əliyevana, kimin əlaqəsi var, mütləq xahiş edirəm zəng eləyin deyim, bu, bu dediyimə qulaq asın, mövqeyini bildirsin. Ki mən düz deyəmi yalan deyə. Sıxanda qapıdan Ramiz Mehdiyev gəldi. Düz qapının çıxışına qədər məndən görüşüb yola salanda Piri də mənə qayıtdı ki Ay, Naxçıvanlısan, yəkik oğansan, gəlib qoşulmusun, nə bilim kimlərə bi-biyə də bir çobud birə, biyədə biyə çobud birə ifadə işlətdi. Ə, Qarabağlara nəm nəyə? Bəs həm işgah mövzusu açıqdır, nə bilim bizim tərəf hürmətimiz var, nə iş şəraiti desəmiz yaradarıq, nə edərik. Əslən vətənlər mən onda bir söz dedim. O sözü mən təkrarlayıram efirlərdə. Bəzi şəxsiyyətlərimdə və hesab edirəm ki, çox səhv elədim o vaxt. Görünür təcrübəm o vaxt kifayət eləmədi. Şəxsə indiki ağlım olsaydı İndiki təcrübə müsəid elə eləməzdim, o təb verməzdim, qətiyyən. Mən əli əlimdə olan Ramiz məktəbə döndüm. Durmuş dönüb, durmuş bayız-bəyiz. Bir aləm qapıda, qapılaşmaq istəyirəm. Bu məndən görüşür. Və bu sözü dedi. Mən dedim ki, Ramiz müəllim. Mən mahara hissindən çox uzağam. demən. Dədəsi Tahrizmən şalın. Naxçıvanlı olan. Anası Qərbi Azərbaycan deyillər indi. Qərbağ Azərbaycanca yoxdu, yoxsu. dedim ki bu terminlə bağlı danışa biləm sizə. İrəvan mənşəli Türklərdən olan Qurban Məmmədov. dedim Ramiz müəllim. Mən mağara hissindən uzağam. Mənim üçün kimin har olması əhəmiyyət yoxdur. Mən çox sıralar boşa düşdüm ki, həyatımın ən böyük əzab siyasətcə kimi ilk dəfə oğ safı muraxdım. Mən əli əlimdə olan, mənə yerli bazlıq təklif edən, yaxsıca məndən ən azı 20 yaş böyük olan, dövlətdə ən azı faktik birinci, qeyri-rəsmi ikinci, üçüncü olan bir adamın üzünə dedim ki, sən heyvansan. Sən mağarada yaşayırsan. Və o görüşdən sonra Hürriyyət qəzetin üzünlər başladı. Satışımızı bu gədə var ay Vüqar Səfərov. Vüqar Səfərov yerdi, ormadan Twitch andından. Mən də Twitch andından qız almışam. Timillərin köləkəniyəm mən. Həmin o Vüqar Səfərov alinin Hürriyyət qəzetinin satışına mane oldular. Məni başda partova vurmağa Mən o gündən hər adımda təzikselədim. Ta cəld o vaxta qədər ki 98-ci ildə məni həbsellətdidilər. Həmin buramız Mehdiyevin dilini, göstərişi ilə, köməyi ilə, Heydərəvin tapşırığı ilə Namiq Abbasov var idi. O vaxt e, MTN naziri. Onun qramasına, o da ordubatlıdır, o da Naxtəvanlıdır. Mənim Naxtəvanlılarım canınızı yerə Qulaq asın. Sözdəm elə bir demirəm amma sizə. Bu kimin haralı olduğunu nə vurğuluyurlar bu gün? Anlayaz zəyin axıvanlar. Əylənkaranlı, Bakılılı anlayın hamınız. Diqqətlə qulaq asın. Məni heyvan kimi o tərəfinə çəkmək istəyən sən demə Ramiz Mehdi məni 95-ci ildə əl almaq üçün çağırmışdı kabretin iş otağını. O budur söhbət elədik. O qada söhbət aşmadı. Cəsarət edəmədi görünür. Çıxanda belə ki, cəhənnəm olsa deyim də, bir də tutar qatı tutmamacayıdı. Və dedi onun özün saxlamadı. Məni dəvət elədi Naxçıvan klanına. Mən dedim ki, mən o mağaradan çoxdan çıxmışam. Bu sözü demişəm 95-ci ildə Əli Həsənovun yanında, qeydəti namusu qalıbsa, ləyaqəti qarşısında dursun desin. Bu sözü mən demişəm Ramiz Məktiyevə. Onda Eldar Namazov Onun qabısında sülənirdi. Heç də siz məni. Bu ifadəni də qəsdən işlədirəm ki, adamlar özlərini tanısınlar. Belə çıxır ki, sən vəzifədə olanda, yeyəsən, içəsən, bunlarla əlbir olub hər alçalılıq edirsən, ya günlərin bir günü sənə xoş gəlməyəndə, sənin maraqların tapdalananda birdən yadıya düşürdük ki, bu o, sən demə buramız Meydiyev klanı imiş. Belə dövlətçilik yoxdur. Belə dövlətçilik yoxdur, dostlar. Qətiyyən. Biz buna imkan verməməliyik. Dövlətçilik şuurunu formalaşdırmalıyıq. Dövlətin və xalqın ziyanına hər hansı bir fərq gördünsə dərhal reaksiya verilməliydi. Yoxsa sülhədən əhər kimi 25 ildən yol səre yox. 27 ildən sonra yox. O gün dedim, bəlkə də 95-ci illər isaqəmbərlə Tanəsəyinə mənim aramda Süləddin Əkbərin o informasiyasına görə bir mübahisə düşərdi. Vuru məni öldürərdilər. Böyükansı kimi. Məni o vaxt nə, nə qədər haqqını gözdən salmağa çalışdılar. Yeni Müsavat qəzetində gündə hər gün məndən yazırdı. Hər gün yazırdılar, görək mən yalan danışmışam, mən böhtan atmışam. Məni o da öldürsəydilər Süləddin Əkbərin 25 ildən sonra bu etrafının nə xeyr olacağı idi ki? Eldə namaz ov Sən hakimiyyətdə olanda indi islahatçı kimi mənim xalqıma sırıdığın bu ilaməli vara, bu gədə, bu narkoman balça adam, bu oğru, bu mehriban. Bunlar mənim xalqımın anasını ağladıblar. Onda harda idi? Niyə danışmırdın? Ulanaq nə va danışacaqsan? Əziz vətənlər, Eldir namaz u, Ramiz Mehdiyev haqqında yazdıkları hamısı doğru və düzdür. Dəstəkləyirəm. Amma Onu qılanlıq düyü nəzərindən yazdığına görə yazını mən Eldar namazı qınıyıram və kəskin qınıyıram. Siz isə ay qulmağı sağırın. Söyhə nədən gedir? Yerdilbazlıq heyvanı istir, mağara hissidir. Birja bundan xilas olub millətimi formalaşacaq. Naxtivanın Naxtivan mafiyası ilə Qarabağlı, Qarabağlı rüşvətxoruna, Bakılı, Bakılış rüşvətxoruna, Lənkəranlı da tarış cinayətkarına qarşı buvarda parmağı aldı. Bu mənim kətpimdir deyə, bu mənim nənə qohumumdur, deyə, mənim qardaşımdır deyə. Dövlətçiliyin maraqlarına qəsd edən gədəgüdüyə göz yummaq, onlara şərik olmaq deməkdir. Bunun obyektivliyi ilə heç bir əlaqəsi yoxdur. Sən də ulan tayısan. Eldar Namazov neçə illərdir bu rejime qulluq edir, nökərlik edir. Onların müxalifətin uzantısıdır. Yeri gələndə göndəniblər, gəlib Milli Şuranın yaranmasında o mexanizmi quran da Eldar Namazovdur. Əli Kərimlə bir yerdə fırlatdılar, boynuna apardılar. Bu günə qədər Azərbaycan xalqının başını boynuna aparırlar. Mən sizə başqa 2 adamın da haqqında danışacağam, sonra sizə bir sual verəcəyəm ki, bir yerdə səsli danışa bilək. Yəsən başınızla çox arıxdım, bu gün çox danışdım. Ay vay vay. Biz an 23-5 dəqiqədə da danışırıq. Üzəştirim hamınızdan çox sözü istəyirəm. Çox sözü istəyirəm. Amma deməyə məcburam bu şeyləri izə eləməliyik bir-birimizə. Yəni mən əsəbi olduyamsa, siz burada yazınca Qurban müəllim sən məsət deyirsən. Mən öz səhvimi düzəldim. Deməli Eldar Ramazov bu məqarasından sonra Ramiz bəy də başa düşür ki, deyəsən qarşı tərəf Cəsarətəlməyə başlayıb. 3-cü Ramiz Beytiy hakimiyyətin anatomiyasını Azərbaycan hakimiyyətini. Oqqu da gözəl bilir ki, Əzğur Baxı bu adamların əxlaqını özü bələddir, onlar bu tərbiyəlib. Eldar Namazov uzun müddət Ramiz Beytin rəhbərliyi altında yaşayıb. Belə deyilmi? O bunu böyüdü və tərbiyəldədəsi kimi. Diqqətliçi ki, verin. O bilir ki, Eldar Namazov elə ya bunu yazırsa Deməli, ona bu cəsarəti verən var. Kimdir o? Eldar Namazov bu cəsarəti hardan alır belə ki, durub Ramiz Mehdiyev kimi Rusiyanın 5-ci kolonun lideri haqqında belə bir söz desin. Az əziz vətəndaşlar, ciddi Azərbaycanda Eldar Namazova bu cəsarəti kim verə bilər? Çox xahiş edirəm, bilən varsa yazsın. O elda namaz o birdən birə duzuğu ortalığa özü deyil də hamı deyir. Çünki Rusiyanın 5-ci kolonunun bu gün Sərdar Caraloğlu açıq şəkildə bunu deyibdi. Ondan qabaq Fəzar Ağamalı, Fəzar da desən deputat Fəzar Ağamalıyev o da deyib. Bir boş adın çəkillər artıq. Ramiz Metey barmaqla göstərirlər. Bu Eldar Namazova kim bu şey verirdi ki cəfariatı o durub Ramiz Beytov haqqında Rusiyanın 5-ci koloneli lideri haqqında bu sözü deyir. Rusiyanın bir dənə adamıdır. Ermənlərin də adamıdır Rusiyandadır. Kim? Burada biri Yazı Mehriban, biri İlxan. Tamamilə yanlış dostlar məncə. Bu İlxan və Mehriban dünən də var idi. Bizə he, bunu düzgün tapa bilməsəy bu sualın cavablarını, azad ola bilməyəcək, onu bilin. İlham və Mehriban duran da var idi. Üçü bundan qabaqda var idi. Beş il bundan qabaqda var idi. Və sonra niyə bu cəsarəti vermirdilər Elnan Əmazova? Burada biri yazır ki, İləməliyevin havadarları Mahmudbəy. Mahmudbəy, İləməli Əliyevin bu havadarların havadarı kimdir? İləməliyevin özün havadarı kimdir? Əziz vətəndaşlar, çox xahiş edirəm, birinci şans alın. Yalvarıram sizə. Düşünün, düşünməyə tənbəl eləməyin. Pandemiyada otumus evdə, iş və güc yox. Gecə vaxtıdır, başucarığdır, 11-in yarısı Bakıda. Çox xahiş eləyirəm. Bir fikirləşin. Ba, bu bu konfiqurasiyada heç bir dəyişiklik olmayıbdı. Dünən də ilham var idi, mərhəbənm var idi, ramiz var idi. Üç il bundan qəbəl 5 il bundan qabaqdır. Pul, sərvət, obyektlər hamısı əyni vəziyyətdə idi. Ramiz Mehdi əlində idi. Bu gün birdən-birə nə baş veribdik Azərbaycanda? Eldar Namazov kimi bir adam Ramiz Mehdi paq qələsə qorxusundan tumuşum batırar ey üzümüzdən hamımızın. Eldar Namazov xarakterli şəxsiyyət o adam dey ki, dura belə cəsarətli söz danışır. Kim bunlara bu cəsarəti verirdi ki? Ramiz Menv kimi bir adamın aləyinə belə bir yazı yaza bu. Dalınca da Çıxeyfirə Fəzail ağamalı və dalınca da Səddədar oğlu detalln argumentlərlə Ramiz Menvin həbs olunmasının zəruriliyini əsaslandırır dostlar. Və burada mən deyirəm indi hamınız qulaq asın. Bütün Naxtivanlılar və İrəvan mənşəli seçicilər Qadanız alarım sizin. Uzaq durun. Başıca dönərəm uzaq durun. Sabah birdən ola bilər şey. Hakimiyyəti devirmək üçün Eləməli və Mehribanəli va hakimiyyətini. Hakimiyyətin daxilində olan Ramiz Mete klanı hərəkətə keçər ha. Bunu bilin. Və bu çox böyük ehtimal. Belə bir addım atıla bilər. Yaxın 3 gün, 1 həftə, bilmirəm, 10 günə nə ola bilər. Bu mənim düşüncələrimdir. Yəni bunları dəvirmək üçün cəhd edirlər, niyə? Çünki cəhd edəmlərsə, əgər bu halı dəyməsələr, Ramiz Mehdiyevin həbsi o ətrafınca, onun ardınca, onun bütün ətrafının həbsi qatılmazdı. Artıq qronka basılıb. Eldə Namazov məqaləsi, arxasında bir deputatın çıxışı, Və bir müxalifət fayda liderinində Sərdə Cəlanov və Fəzər Ağamaliyev bugünkü çıxışları göstərir ki, Ramiz Mehdiyevin həbsi qaçılmazdır. Bütün bəlalarımızın səbəbçilərindən biri Ramiz Mehdiyevdir. Onun bandasıdır. Bu bir cinayətkar bandadır, əziz hə, vətənlər. Xüsusilə tərkibi də Naxtəvan və İrəvan mənşərlərdir. Mənim kətlərim, mənim həm yerlərimdir. Aydındımı? Ya yəni, Naxçıvandan nə qədər əxlaqsız, cinayətə gedə-güdə var, hamısı deputat eliyiblər, nazir eliyiblər, gedən vəzifələrə ayrıq hakim, proqroy, üzra başçısı doldurublar hər yerə. Nə qədər binamız gedə var, hamısı yığıblar ortalığa. Bu rüşvətxorlar, korruptlar hamısı ələ verib Azərbaycanın xərçək kimi məhv eliyiblər. Mən Naxçıvanlıyam, ey eşidirsiniz məni. Mən Naxçıvanlıyam. Dədəm Təbriz mənşəli Naxçıvanlıdır, anam İran mənşəlidir. Başa düşü. Yerliçilik maharaysıdır. Heyvanist, eşşəklərə xas olan hissdir, eşşəklərə. Namus olan adam dövləti və vətəni xalqı qanaqana yerlisidir. Ya rüşvət horu və korrupsioneri müdafiə etməməliydi. Ona görə də sizi uyarırım. Birdən sabah Moskva Ramiz Mehdiyevlə Ali ilə elə bir oyun fırada bilərlər ki, Güya Naxçıvanlılar qalxıb ayağa, güya Naxçıvanlılara hücum var. Ada tez olun, qoymayın Nax. Bu şeiri Ayaz Mütalib o vaxtında rusca eləmişdi bir dəfə. Naxçıvanlılar yaxşı qadirlilər. Rəhmətli Afiyədin müəllimimiz sözü var idi, bizi pitdirəcəylər. Və Naxçıvan mafiyası qaçıdı Bakıdan. Bu Naxçıvan zəmatının naadiyəti var. Mən başa düşmədim. Hansə bir Naxtəvanı rüşvət qol gedomustuq eləyir. Bunun mənə nə aidiyyəti var? Onun bəyə balası yeyib keçəndə millətdə dağdanda mənim uşağım qarını doyub. Yo, qatidən. Nə Bakılay, nə Lənkəran, nə heç bir aidiyyəti yoxdur. Rüşvətxorun cinayətkarının vətəni, milləti olmur. İstirəm amma məzm buplasans. Amma Eldar Namazova. Bu cəsarəti verən kimdir? Nə baş verir? Həcəm vətənlər. Burada bəziləri yazır ki, Eldar namazova bu cəsarəti verən Rusiyadır. Bu o zaman olar ki, Ramiz Mehd Eldar namaz ovursan agent olsun. Bizim əlimizdə bu barədə fakt yoxdur. Amma Erdən namaz onun arxasında İki başqa danışan da var. Fəzail Ağmalıyev və Sərdar Cənaloğlu. Mən Fəzail deyə bilmərəm, amma qardaşım Sərdar Cənaloğlumun Moskvanın agenti olmadığını və əksinə Moskvanın kəskin ziddini olduğunu dəqiq bilirəm. Və sonunda Sərdar Cənaloğlu nə düşübdü ki? Ramiz Mehdiyəliyə belə danışır. Və İlham Əliyev müdafiə eləyir. Niyə? Nə baş verir. Bu üç adamı dindirən, danışdıran Azərbaycanın dövlətçilik maraqlarıdır, xalqın maraqları da yoxsa nə? Mən bu parla özüm istəyən Cəfərim dostlar. Siz də burada nə yazğınızı yazın. Bunları dindirən hər üçün dövlət və xalq marağı deyil, qətiyyən. konkret qam marağıdır. Bu adamlar mövqelərini İləməliyev və Mərhəban Əliyeva üçün məyənnəştiriblər. İstəyirəm xalqımız bunu bilsin. Bu Azərbaycan xalqının, Azərbaycan dövlətinin heç bir təxli yoxdur bu adamın. Bəli. Əsas İnam Cəsarət Moskvadan gəlir. Amma İlhamın və Mehribanın əliylə. Çox maraqlıdır. Əgər Ramiz Mehdiyev Moskvanın adamıdursa və bu günləri Ramiz Mehdiyevə məs İlham Əliyev, Mehriban Əliyevanın belə deyək də tapşırığı ilə bu adamlar hüzüm eləyirlərsə onda İlham Əliyev də mərhəbanciləuşdu məndə. Biz yalan demişdik bu günə qədər. Onlar Rusiyanın və Ermənistanın adamı deyillər. Ha Ermənistan bu qarağa qoyaq. Rusiyana qadır deyillər bular. Mərhəbondan İlham Heydər Əliyev biz yalan danar. Onu bir xçıbı sə demişdi bu günə qədər. İnədinmi? Qaçılla. Biz tam doğru demişik. Və faktı həqiqət, al hazırət taxtından ibarətdir ki, Heydər Əliyevdə, İlham Əliyevdə, onun arvadı Meyvə Əliyeva da Moskvanın burdakı vasallarıdır. Və sonda sual çıxır. Nə baş verir ki, Moskvanın vasalları burada bir-birindən atın cəmirləsinin cəmirlə atın yeyiləniyə? Və Səddad Ərərov oğlu ki, mən siyasət peşəkar, siyasət üz savadlı adamamdır, bilərsiniz. Azərbaycan siyasətində qardaşım olduğu üçün demirəm. Sərdar Cəlan oğlu qədər nəzəri baxımdan hazırlıqlı ikinci ondan sonra bir beş yer boşdur. Beş yer boşdur. Altıncı yerdən bəlkə kimisə boylansın ordan. Nə bilmən Pəna, Isa kimsə boylana bilər. Qardaşım olduqtu demə bu fakt ordudadır. Amma Sərdar Cəlan oğlu üçün mürəddəm durub bu gün evdə nə desə yağışdı. Deyil xalq eləməli evi müdafiə etməli idi. Ay millət İlham Aliyev müdafiimici niyə? İlham Aliyev Sərdad Canoloğlu'nun qardaşı olan Qurban Məmmədovu şərlik tutdurub 3 il. İlham Aliyev dədəsi Heydər Əliyev Sərdad Canoloğlu özün də şərlik tutdurub. Onun qardaşı Qurban Məmmədovu 5 il el məhrum eləyib azadlıqdan. Sərdad Canoloğlu nə düşüb ki, bu gün desin ki, xabdurun müdafiəliyin şeyidir İlham Aliyev. Fəzail Ağamaliyev bəllidir. Niçellərdi İləməliyevin süfrəsin qırıntıları ilə eş eşlatla dolanır. Boğazdı. Qalğımızda bir sözü də boğaz. Budan boğazdır şöhbətin qarşısında. Və Sərdad Cəlal oğlu ilə düşüb. Kim qlan davasında bir kəhanın mövqeyini müdafiə eləyir. Əziz vətəndaşlar, Azərbaycanında bu gün partiya kimi fəaliyyət göstərən bütün partiya sədrləri 99% hamısının demək olmaz həlalik gözünüzün qabağında baş verir. Mir Mahmud Mirəli oğlu istisna olmaqla qalan bütün padşahzadələri mövqelərin klanlar üzrə məyənnəşdiriblər. Ya İlham Əliyev Meydan Əliyev tərəfindədillər, ya Ramiz Mehdyevin quldurları tərəfində. Belə olmamalı sizcə. Bir sivil mədəni xalq belə midar mi olunmalıdı. Yalnız klan? Həsən vətənlər. Mən neçə vaxtı Sizlərin zəhdiyəsini ona görə tökürəm ki, siz bu günə qədər başımıza açılan müsibətlərin əsl səbəbinin özümüz olduğunu dərk edəsiniz. Xalq olaraq bütün bu baş verənlərin səbəbkarı biz özümüzük. Biz başımızı salmışıq aşağı, əşim mənə nə? Əşim öz bildiklərini eləyəcəklər. Əşim mən siyasətçi deyiləm ki, deyir, çanarda durmuşuq. Elmənədə rusda xalqın düşməni də, dostu da hamısı situasiyadan yararlanmağa bəhrələnməyə çalışır. Yəştezimən. Bu gün Eldar Ramazov, Fəzar Ağaməliyev və Sərdar Cəraloğlu ilə başlanılan bu siyasi mübarizəçi var. Azərbaycan xalqının təhdid şuuruna mövqe seçməyi yönəldirdilər, göndərildilər. Belə bir mesaj göndərilir ki, sən seçməlisən ya Ramiz Mehdiyev və onun klanı ya demokratik yanaq yox. Heyd İləməliyev və Bəirman. Sən doğrudanmı bu seçim qarşısındasan? Sən doğrudanmı bu kişilərdən birini seçməlisən? dostlar çox xəşir məyğurun vallahi billahi elə böyük faciə gəlir üzümüzə onun qarşısını vaxtında almasaq dəhşət olacaq 4 iyun 93 dəhşət toya getməli olacaq o heysur xüsusi var da o heysurçular o toya getməli olacaq bu surətlərin sadən hamısının fəallaşması məhz bu ilə bağlıdır xalq öz taleyinə sahib çıx. Mən bunu sənə demək istəyirəm. Vəziyyət çox qorxulududu. Əgər yaxın bir həftə ərzində öncə Ramiz Mehdiyev, arxasınca da onun komandası həbs olunmayacaqlarsa, bir həftədən sonra Azərbaycan da qorxulu hadisələr başlayacaq. Bağəndimmi? 4 iyun 93-cü hadisəsindən qabaq fevral ayında yazı gəlir. Şey Faraskulevin Alina bir bəyanat verdirdilər Suret haqqında. Onu vətən xaini elan elədilər. Vətən xaini elan elədilər və əli silahlı bir kops komandirinə məcbur elədilər dövlətə qarşı silah işlətsin. Suret Surunkda o qədər səvasız və cahl idi ki, qanmadı ki, O pənahət istəyirmiş, lakin onun gəsdinizdə alçaqlıq. Şüitlən gör mənim nədi xəyanətim. Duru açıb məhkəmə qarşısında özünün cinayətkar olmadığını sübut ilə anlamadı. O onun xarakter üzərində ursun qurduğu oyundu. Şüntaliyə. İndi həmişə şey eləyirlər. Çıxadıblar ifrəy eldar namaz oğlu, Sərdar Cəlil oğlu, Təzavül Ağmalıyevi konkret deyirlər ki, bu vətən xainidir. Ramiz Beydi Əziz vətəndaşlar. Bilmədim hansısa gözəl bir ifadə işlətdi ki, xarici nəzirinə, yeyintiyə görə korrupsiyaya görə tuta bilməzsən, həbs edə bilməzsən. O tutulmalıdır vətənə xəyanətə görə. Bəs bütün bu kadrları kim gətirib, kim yerləşdirib, kimi idarə eləyir? Ramiz Mehdiyev. Əslində vətəndaşlar, Ramiz Mehdiyev Azərbaycan dövlətinə və və халqına xəyanət edən Ağır xüsusi ağır cinayət törədən və vətən xainidir və vətən xaini kimi də həbs olunmalıdır. Bizim millətimizin, dövlətimizin başına gətirilən bunca müsibətlərin hamısının icraatlarından biri də odur. Heydər Əliyevlə, Əliyevlə bir yerdə, Mehribanla bir yerdə ayırar yox. Bunlar bir yerdə cinayətçilərdir. Bəs nə oyun gedir? Bax, suala verdim ki, bu cəsarəti bunlara verən kimdir belə? Nə baş verir? Ursun adam niyə bir-birini vurur burada? Əziz vətənlər, mən zaman-zaman bəzi sözlər deyirəm, əllədin deyirəm, o 1-2 aydan sonra siz bir də qaytarıram ora. Bu dediyim sözlərə ki, ona yemin demirəm mən. Siz xatırlayırsınızmı, dəvəm sual vermişdim ki, iki tərəf mübarizə aparır. Üçüncü tərəf hansı oldu da 100% bu mübarizənin nəticəsində qazanacaq? Hansal da 50% qazanmaq şansı var. Sual yazı gəlirmi? Qatıldınızmı? 2 komanda döyüşür, futbol komandası oynayırlar. 3-cü tərəf Hansal da 100% qalibdir, qazanacaq bu oyunun nəticəsində. Hansal da 50% şansı var. Qadirsiz. Çox xahiş edirəm cavablarınızı bir də bura yazın. Qadir Svalov onu təşkil edən. Bəli. Çoxsa Qadir və deməli izləyirsiniz. Diqqətlə müşahidə edin. Sən də böyük haqsansan da orada, özünü tanımırsan sensə. Ədə böyük haqsansan. Həlal -həl olsun hamınıza. Bəli, oyunu təşkil edən əgər hər iki tərəfi bir mənbə idarə eləyirsə, iki tərəfi qılıb boğuşsuna, bir-birini qırsın, öldürsün nə ki, odan kimdir, budan oların sahibidir. Bu da Ramiz Mehdi evinin sahibi Moskvadır. Üləməd evinin Ərbadın da sahibi Moskvadır. Boşa düşmədim. Çox üzü istəməyə məcburam mən. Putin mənim Hacıxanımın sinəsinə yox he? Mərhbanın sinəsində nə sə taxırdı? Siz çumarladırsınız. Siz xaq nəyisə verirsiniz. Hə? Ay Putin medal vermə sizə. Putin İlaməleyi durub dalında xaqibədə saxlayan Rusiyadır. Mərhbanı hazırlayan Rusiyadır. Həmillənd. Avropa deyil, Avropa özünü Belə açıq formada diktatoriya xidmət edən kimi göstərim, Azərbaycan xalqının gözündən salılmaz, qətiyyən. Avropa, mədəni Avropa hakimiyyətin ailə üzvlərinin birindən birinə keçməsinin əleyhinədir. O heç bir vaxt hakimiyyətin ərdən arvada ötürülməsinə açıq dəstək verməz, qətiyyən. Medalı təham Putin də onun sinəsindən. Mənim arvadıma verməyiblər onu. Mənim xanımma vermir bu medalı. Putin verib. İndi nə sər oldu ki? Bunda bir-bir savaşırdılar. Millət ayaq ol, Naxtivanlılar ayaq ol. Bax mən deyirəm, amma söz deməyin demədi. Burda vəziyyət necədir? Rusiya dəxi gördük burda otub ana atıqladı. Elə namaz oxumları yoxdur. E? Başında həqiqətən də Rusiya dövlətinin məhəbbəti olan Gəlbində vətəninə, dövlətinə sədaqət daşıyan insanlar oturub anaz eləyir. Ki, bu xalq ailədir. Azərbaycan xalqı ailədir. Bir azər firdin ailəsi çıxıb ortalığa. Deyəmdən gecə gündüz aparırdı. Bu xalq bir ailədir. Nəsə Qafqazda baş verəcək. O mənim xalqımın xeyrinə olacaq. Bunu hamı görür. Rusya bunu görür qəşəng. Anaz elilər vəziyyətdən çıxış oraqtarlar. Bu günə qədər bizim ordakı adamımız Ramiz Mehdiyev artıq ifşa olunubdu. Əvvəlki kimi xalqı saxlaya bilmirlər, apara bilmirlər. Nə deməliyik? Yeni bir qolğa gətirmək lazımdır. Və o qolğanı Azərbaycan xalqına qəbul etdirmək lazımdır. Bacarmalıyıq onu. Moskvada fişləşdirilər. Bu qəzetdə necə çıxax. Azərbaycan xalqı tam təşkilanı ayağa qalxsın. Və söhbətə də vətənlə bunu deyirəm sizə. Bu fikri məndən qabaq kimsə səsləndirdi bu gün. Ya Sərdar Qaraloğlu ya bir kimsə dedi. Yəqin Sədər bə elmişdi. Biz artıq Moskva deyəndə bundan sonra Ermənistan mara düşməliyik. Bilirsiniz niyə? Çünki artıq Rusiya siyasətini Ermənilər tamamilə keçirib elə onlar izarlıdılar. Ermənilər ağıllıq xahiş Ermənnin varlısı geriyətli namusudur, bizim kimi bir namus deyillər. Pulların qoydular, Rus dövlətini albərlə vaxtilə yəhudilər idarə elidilər. Son illərdir Rus siyasətini ermənilər müəyyənləşdirirlər. Azərbaycan da rusların əli ilə baş verən bütün hadisələrin arxasında erməni dayanır. Bu günləri Moskva işdə bütün məmurlar erməniyə faşəli edirlər. Mən o şərhsöz tapa bilmirəm. Bu gün Moskvada işləyən bütün məmurlar hamısı erməni faşelərdir. Onlar hamısı ermənilə dövlət işdürməy erməni işdilər. Başda rahmizi Mehdiyev, Mehmanaliyeva və İlhamaliyev oğmalarıdan hamısı. Moskvada indi mənim xalqımın bu oylanmaqda olan, bu təşlaq təşlaqlanmaqda olan xalqımın qəzabını, kinini, nifrətini başqa istiqamətə yönəltmək və ona güya islahçı adı ilə özünün 25-27 ildir xalqı tutlayan gədələrinin, əxlaqsız adamlarının xilasçı kimi təqdim etməyə başlayıblar. Kimlərinin əliyindən eldə namaz olan əliyindən, Sərdə Cəlal oğlu nəliyindən, Fəzailədin nəliyindən, hey Əlali ibn Əlinin, Nəbi İbrawazodanın nəliyindən, Ali Kərimin nəliyindən, Cəmlə hamısı növbədə dayanıblar mafiyan döşərləri, korrupsiyan döşərləri. Mən sizə, nəhəng xalq olaraq tə'kid edirəm ki, öz taleyinə sahib çıx. Nəsək Azərbaycan xalqı azad seçki mühitində, azad seçkilər nəticəsində hakimiyyətin formalaşdırmayacaq. Oturuşumuz yoxdur. Bu torpaqlar azad olmayacaq. Onu bilin. Bu talan davam edəcək. Bu işsizlik, bu səbəh ümüdsüzlük davam edəcək. Heç birimizin sabahı ümidimiz olmayacaq. Niyə? Çünki bu hadis sanki deyil ki. Eldar namaz o bucun bir baxın. 27 il bu xalqın qanını içən Mehman Əliyevanı. Mehman Əliyev daha əxlaqsız, daha qaddar, daha murdar adamdır. Bilirsiniz də, çünki qadındır, qadın. Qadın ki bu qədər bir xalqa nifrət eləyə, onun qadınına, uşaqına sahib çıxmır. Qadın ki bu qədər alçaq Meşhur həyatı Meylola o daha təhlükəlidir. Başa düşün 27 ildir qanatasında vaxtında ərin də vaxtında bu xalqın qanının içi bu qadın. Gözü doymur bu qadının. Bu qadın tərbiyəsiz qadındır, əxlaqsız qadındır. Bu qadının ailəsinin, özünün davranışı, geyimi, keçmə, bütün varlığına ləkədir, ləkə, bir millətə ləkədir. Ramiz Mehtəmə bunda fərq varcı, bir düşmədimmi? İndi Moskva görə nə edir? Moskva götürür. Artıq ifşalom siyasəti Ramiz Mehtevi təhdidlər İlham Əliyev. Eyni, eyni şeydirlər. Budan kimdir Moskvadadır? Bu iki komandadan kim qalib gələcək? Moskva nə Erməni vəcizə də deyil. Yenə deyirəm, yaxın 1 həftə 10 gün müddətində. Əgər Ramiz Mehtev onun tərəfdarları çeviriliş cəhdinə, çevriləcə cəhd eləməsələr, mütəhəbs olunmağdılar. Yenidirə xalqın qaxmaqda, artmaqda olan bu etirazın qarşısını kəsməyin tək yolu budur. Ki bu tez-güya Ramiz Mehdiyev həbsələsinlər, atıran yığsın da, döstünə ki əs, biz nəyinəmişik, günahımızı bulardaymış. Amma xaq gözəl bilir ki, belə deyil. Yaxşı Ramiz Mehdiyev haqqında mən dəfələrlə deyəndə, danışanda, yazanda bunlar hardaydılar ki? Bəndi nə də tədbir görmürdülər? O eldə namazı hakimiyyətdə olan niyə demirdi ki? Ha bu qurban əbə düz deyir axı. Hamısı elə Ramiz Meşkəm yəni, o tutsoq niyə demirdilər? Çünki onu ələ verib bölmüşdülər. Dağdırdılar. Ramiz Mehdibin arvadı Ermənidir. Onun doğduğu uşaqlar da Erməni qanındaş edirlər. Azərbaycanlıdır eləyillər. Dünyada belə bir millət yoxdur ki, düşməni qanından olan adamlar onun dövlətini idarə eləsinlər. 20-ci əsr əvvəllərini boylan sorubdu. Mana biz siyah göndərmişdilər. 1900 1920-23-ə 27-ci illər. Azərbaycanda olan müstəntiqlər hamısı ermənidir. Proklorer ermənidir. Belə şey adam fikirləşsən ki, bizim babalarımız nə qədər cahil və səvasız olublar ki, özləri idarə edə bilməyiblər. İrməyə gəlib Bakının mərkəzində, Şamaxıda, Dağsıranda müstəntiq olub, qırıb, dağdırıb mebeliyiblər. Və onlar da Heydər Əliyev sirə qəhrəman kimi təqdim edib. İndi oğul çıxı, həyasızca deyir, o belə döndü, nəyin nəyi? Bizə belə başa salıblar. Deyir, nədəm alçaq, görbə-gör eləyib. Deyir, ha bunu. Adam deyir, qammamışam. Üz istəyirəm. Xalq məni bağışla. Dədəm mənim alçaq oğlu, şərəfsiz orub. Armadım onun tayı olubdu. Demir. Əyrə danışır deyək belə o mara idi elə. Darışıb, Dünə binamüsuq edə, bu gün də rəngəşdirəm mən. İndi zor ilə Allah müstə binamüsuq indi qəhrəman. Belə şey olmur. Adam normal adam istəndən üstə vaxtda adamlığın qorub saxlamalıdır, insanlığın saxlamalıdır. Nə deyəsən Cavid və başqaları bu nəyimədlə haqqı? Getdlər ölümə. Ha, hə? hamı hələ olsa Afqan da kimi. İşğalçı heç bir vaxt səni işğal edə bilməz qətiyyən. Mümkün deyil. Bir xalqın içindən əgər xain çıxıb işğalçı ilə əməkdaşlıq etmirsə, işğalçı orada müvəqqəti qala bilər. Qala 10 il, 15 il, 20 il, 30 il. Amma o xalqı, dövləti, o, o milləti işğal etməyə yol olmaz. Bu gün bizə Mehriban Əliyev ayın İlham Əliyevi Sərilə Ramiz Mehdi'nin əvəzinə. İndi mənim sualım sizə budur əziz vətənlər. Sən bunu yeyəsən, yeməyəsən. Üz ifadəmin ifadiyə görə. Məcburam bunu deməyə. Bunu sən qəbul eləyəssən eləmirəssən. Bu yalanları yemək bir xalq üçün təhqirdir, dostlar. Ramiz Mehdiyev vətən xainidir. Ona xidmət edən hamısı yaxın bir həftə ərzində, bəlkə də bu gecə, bəlkə də sabah deyə bilmərəm. Mütləq toplanmalıdır hamısı həbsxanaya başdıramız Mehdi və bunların bütün əmlakları müsadirlə olunmalıdı. Hamısı milliləşdirilməlidir, evsiz yaşlar arasında bölünməlidir, hər mey verilməlidir, peyşar atırılmalıdı, bütün işlərlə işlə təmin, təmin olunmalıdılar. Bunların əmlakı hesabına İranın mən bu dilemə çox asatdı. Ağar İlaməliyev də dəhəsinin özünün arvadının bu günə qədər elədiklərindən görə Azərbaycan xalqından üzr istəyib özünün də oğurladıqlarını xalqa qaytaracaqsa. Yenə deyirəm, bir dövlətçilik namına məmnun deyirəm, ha? Oksaq mənim nəzərimdə İləməliyev və Məhriban Əliyeva tədəsil cinayətkarlarla və ona də vətənxainidilər. Amma siyasət mümkün olanı əldə etməyə yelmedi. Ona görə mən bunu deyirəm burdan. Mövqeyimi ifadə edirəm. Əgər yaxın bir həftə ərzində Rəmis Beytiyev, onun komandası, bütün icra başçıları, ona iştiyənlər, onun qoyduğu adamlar, deputatlar bu yerdə yığıldı, içəri qoyulsalar, Azərbaycan xalqı o halda Şərdəzəoğlu demişkən İlləməliyevə müdafiə eləməli idi ki, İlləməliyev çıxsın evrə, desdə millət. Dadam Ermənin agenti olub planlar səfirləri buraxıb. Pişiririk üzr-i ictimaiyyətə görə. Özüm qammayıb, falan-falan cinayətlər eləmişəm. Arvadım qanmayıb. Gecə də qanmıneyik. Yox başa düşmürlər də ki, milyard yeyməyə olmaz, oğurlamaq olmaz. Başa düşmürlər. Bunlar elə ediblər. Söz verirəm ki, bütün oğurladığımı sənə qaytarıram və bütün bu pulların hesabına Azərbaycan bütün gənclərinə, subaylara, təzə işlənənlərə ev verirəm, evlə təmin edirəm, falan-falan-falan problemləri, o problemləri də Azərbaycan müxalifətindən real bu xəbərlərinə, uydurduğunuz milli şura ilə yox. Bir yedəmiz ora gəlib həll elməyə hazıram. O halda 2025-ci ilə qədər növbəti prezident seçkilərində və yaxud da özü istəyənə qədər 2025-ə qədər İlham Əliyevə təminat verilə bilər ki, otur, adam balası kimi 2022-də, 2023-də, 2021-də seçkiylə çıxıb get. Amma bu şərtlər daxilində. Yoxsa sən durub Azərbaycan xalqını aldadırsan ki, Ramiz Mehdiyev cinayətkardır, bu da demokrat islahatçıdır. Mərhəbənnə qanun islahatına da rəhmətli növlər. Ay da namazı. Ay utanmırsanmısan? Nə islahat? Əziz hə, vətəndaşlar. Mən 2 saatdır sizin başınızı yordum. İnanın, özüm özündən də nifrət edirəm ki, bu qədər danışlarım insan. Amma baş yormuş yoxdur. Mən özümü borc bilirəm ki, doğru bildiklərimi, göründüklərimi sənə deyə. Qiymət vermək, mövqe müəyyənləşdirmək, tərəfinin məna kəlmək at sən öz işində. Şükürə Allah, müxalifətçi olanlar da göz qabağındadır. Rejimdə baş verənlər də göz qabağındadır. Mən niyə başlayanda vəvişin ortasında xüsülə Naxtivanlılara və Qərbaz e, şeyə İrəvan Azərbaycanlılarına müraciət etdim düşlərinə. Ulan arasında xeyirkütlər də var ha. İrəvanlıqan kütlə də var burdan da hamısının salamlayıram. Ola bizim qardaşlarımızdır. Son vaxtlar onda deyim ki, kürdlərlə də Türklər arasında münaqişə yaradınmağa çalışan qüvvələr var Azərbaycan da. Bu barədə mən danışacağam sonra. Allah Mustafa qan qan rəhmət eləsin. Müharibə başlananda birinci Qarabağ müharibəsi Mustu Qazaxstandan gəlib silah götürüb döyüşürdü burada. Onu da heydərli düşmənləri güllələtdirdi. Bu da kürdüdür. Təmizqanı kürdüdür. Gəldi vətənin uğrunda burada döyüşdü. Onu da tutdu öldürdülər. Bu başqa bir mövzudur. Mən yenə Naxçıvanlı və İrəvan mənşəli seçicilərə müraciət edirəm. Baq dedim, verişimizin sonunda xüsusi ilə vurğulamaq istəyirəm. Mafiya davalarında iştirak etməyin. Klan davalarında iştirak etməyin. Yoxsa özünüzə də vətəninizdə. Elə bir çıxılmazlığa salarsanız, çıxılmazlığa salarsınız ki, gələcək nəsilləriniz, övladlarınızdı bağışlamaz. Bu dövənin bu günləri baş verən bu döyüşün mənim xalqıma heç bir vəriyyəti yoxdur. Eləcə də əziz vətənlər, hər birinizə müraciət edirəm. Ramiz Mehdiyev və İlmali Klan arasında Əgər açıq bir müzakirə başlayacaqsa, evlərinizdən çölə çıxmayın. Seçdinizmi? Evlərimizdən çölə çıxmayın, tərəf tutmayın. Nə Ramiz Məktiyev, nə Əli Əməliyev. Tərəf tutmayın. Yalnız o halda haşmiyətli olanların bu gün eləməliyevdi. Tərəfin tuta bilərsən ki, dediyim kimi, ilam elə çıxmalıdı efirə atasının Azərbaycan xalqına qarşı elədi sərt yə yumşaq sərhədlər ətrafı ilə o sərhədlərin aradan qaldırılması üçün göstəriş verə. Konkret riya Azərbaycan müxalifəti ilə oturub söhbət eləyə, Azərbaycan ziyalısı ilə söhbət eləyə, problemləri müzakir eləyərlər, müəyyənləşdirərlər. Arvadın oğurladıqlarını, özünün bu günə də utaladıqlarını xalqın qulluğuna qoya Azərbaycan dövlətinin büdcəsindən qaytarı, yəni o halda əgə boş olmayacaqsa tərəf seçməyin və evinizləri tərk eləməyin. Qoy bir-birini üstələdə də dağıtsınlar. Eştisiniz məni? Amma dövlətimizi xilas etmək lazım gələndə Azərfiridm olaraq buradan biz sizə müraciət eləyəcəyik. Ki gəlin ələlə mərd dövlətimizə sahib çıxaq. Yalnız bu halda küsələrə axışmaq lazımdır. Klan davasının, mafiya davasının mənim xalqıma heç bir ədiyyyəti yoxdur. Və bu günlərdə ayrı-ayrı televiziyalarda ay ayrı debat belə gəldi, nə bilim müsahibə belə getdi. Buların hamısını açıq şəkildə görürsünüz. Klanlar arası müngəyənləşdirməsidir. Bunun nə sirt ədiyyyəti var? Bula cinayətçi önsürlərdir. Onun daxilində elə bu eldılar namaz onun özü də Fəzar Ağamalo da, Sərdar Cəraloğlu da, hamısı həmin o cinayət prosesinin iştirakçılarıdır. Görünür bunlar hansı klandan nəyi alıb yeyiblər bu günlərdə. İndi məcbudlaça ola müdafiə edəsən. Başqa ola yoxdur. Yoxsa mən şəxsən qulağıma inanmadım. Mən bu gün səhər səhər ki, mənim dadam Cəlal müəllimin oğlu, şeyin güsümün məməsindən südəmən. Sərdar Cəraloğlu deyir ki, xalq eləməli müdafiə etməlidir. Niyə? Bu suçu düşmürəm. Mən xalqı bu yolla güclə bilməyəm, xalq necə müdafiə eləməli? Hansı şərtlə müdafiə eləməlidir? Hamız da üz istəyirəm mən. Başınızı arxatdı, məhkəmə zəhləyin. Bu barədə bizim müzakirələrimiz hər gün olmalıdır. Sabah saat 21:00-da bu məsələlərin müzakirəsə mən sizi dəvət eləyirəm. Bu baş verənləri mən istədim görürəm. Xalqımı dəqiq qiymət verə bilər yoxsa yox? əgə biz vaxtında bu şeyləri özümüz də aydınlaşdırmasaq indidən biz fərd və xalq olaraq mövqeyimizi müəyyən edə bilməsə inanın mənə 2093-cü il toya getməyə vuracaq. indi baş verəcəklərin yanında. Yazan çıxırə qalsın Allah məndə onun. Haqqınızı halal edin, yordum sizi. Bağışlayın məni. Sağ olun.